Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xalq artisti Ramiz Məlikin vəziyyəti ağırdır. Oxu24.com manşet Aza istinadən xəbər verir ki, bu barədə Lent Aza aktyorun qızı məlumat verib. İşlədiyi teatrdan zəng edib halını soruşdular. Başqa heç kim maraqlanmayıb, deyə qızı bildirib. Allah şəfa versin.